Ay bala, bu suyun altında necə yaşayayım mən? Benzin töküb özümü damdan atıb yandırıcıyam. Buradan da bizim öyük təpəmizə dağıdıblar. Burada nə savaş var, nə də təbii fəlakət baş verib. Eşitdiyiniz ya eşitmədiyiniz, gördüyünüz və ya görmədiyiniz Sovetski, Sovet məhəlləsidir bura. Tikintidən sonra olmasa da illərdir söküntü gedir. Kimi verilən pula oldu deyib evini tərk edib, kimi də söküntü və dağıntılar arasında hələ ki başını girləyir. Abbasqulu Aydəmirov da onlardan biridir. Hələ evindən çıxmayıb. Düzdür, evindən çıxması üçün ona təzyiqlər olduğunu deyir. Mənə böyük təzyiqlər olur burada. İcra hakimiyyəti tərəfindən, polis tərəfindən, dokumentlə, sənədlə, həyətiyanı sahəmlə bir yerdə 520 kvadratdır, ölçülərlə də razı deyiləm. Biz burada 200 ildən artıqdır ki, yaşayırıq. Burada babamın atası, babam 100 yaşında rəhmətə gedib. 1899-cu ildə 100 il. Biz 200 illik sakiniyib, əsli köklü buralıyıq, əslən kökən buralıyıq. Yasamal rayon icra hakimiyyətində bu təzyiq söhbəti dərhal rədd edilir. Azadlıq radiosuna deyilir ki, Sovetskidə heç kəsə təzyiq göstərilməyib. Yox, o elə yəni yalan sözlərdir. Müəyyən vaxtı çatan adamlar var, onları çıxartmaq üçün, bəli, onları çıxartmağa vaxt verilibdir konkret. Onlar çıxardılır, yəni tapşırılır ki, tez müddətdə çıxsınlar. Amma Bakı şəhər icra hakimiyyətinin başçısı Hacı Balabutalıov bildirmişdi ki, könüllüdür, yəni kim istəsə çıxa bilər, kim istəsə çıxmır. Yox, əgər bu insan razılıq veribsə, bu insanın vaxt qoyulubsa, bu pulunu alıbsa, bunlardan gedir söhbət. Yox, əgər bu adam satmırsa, evini söyləmirsə, ona heç kim heç nə demir. Abbasqulu Aydəmirov evi tərk etməsə də gəlir yerləri bağlanıb. İcarəyə verdiyi obyektlərin qazı, işığı kəsilib. Yəni, icarəyə vermişdim, çörəyə çəkilmişdim. Qazını və işığını qanunsuz olaraq gəlib keçir, heç nə işıq-şıq çıxır, nə qoşuq çıxır, məndə yoxdur. Getirib özləri ilə aparırlar. Burada bizim tualetimiz idi. Tualetimizi can sökdülər, tualetini də qoydular bizi tualetsiz. Əlimizdə avtofar, bütün günü küçələri gezmişik. Allahın tualetini də bizə çox görür. Mədinə Seydəmirova köçməyə hazırlaşanlardandır. Evi hələ sökülməyib, amma yaşayış üçün mümkünsüz hala düşüb. Evimizi də əlimizdən alırlarsa, eləsin dövlətimiz eli, prezidentimizin xəbəri yoxdur ki, bugün bunlar bizim başımıza nə oyun açırlar. 16 minə nə ala bilərik? Deyir, Abid Şərifov deyir ki, az kvadraturalara pul veriləcək. Mən də az kvadratlıyam. Mənim 10 kvadrat hər ailə başçılarına kvadrat kesmişsən. 10 kvadrata da 15.000, 16.000 pul vermişsənsə, mən neyiniyim, hara gedək biz, hara? Disünlər, deyir, oturun, yaşayın. Yaşamağa başımın üstünü sökmüsən, qoymursan yaşamağa, su tökülür başıma. Çıxıq gedək, ev alaq, 16.000-ə nə alaq, deyir, öylər doludur. Mədinə Seydəmirova da təzyiqlərdən giləylənir. İcra hakiminin birinci mavini gəldi, mənim burada suyun altından qaçıb sığınmışdıq burada boş bir evə. O evdən məni tutturdu, bastırdı 26-cı polis bölməsinə. 5 dənə polis alayı gətirdi üstümə. Söküntülərin ard-arda sürdüyü Sovetskida köçməyib qalan sakinlər hər kvadrat metrə verilən 1500 manatla razılaşmırlar. Həm pul az sayılır, həm də deyirlər ki, sahələr düzgün hesablanmır. Onların çoxlu sualları var, hələ ki cavabsız qalan suallar.